ailə qurmamış gənclərdə onları o geri düşüncələrə, yəni geridə qalmış fikirlərdən daşındırmaq lazımdır. Hansı ki, qadına qarşı olan bəzi hörmətsizliklər, bəzi anlaşılmamazlıqlar var ki, onları o gənclərin beynindən silmək, təmizləmək lazımdır. Ona görə də mən özüm də yəni bir dəstəkləyirəm belə tədbirlər, təlimlər çox olsun. Belə təlimləri keçirənə mən şəxsən öz təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Çünki lazımdır. Bizim yəni Sabirabad gəncləri üçün, ümumiyyətən yəni Azərbaycan gəncləri üçün çox lazımlı bir təlimlərdir.